Şamaxıda avtomobil qoyun sürüsünə girərək bir neçə baş heyvanı tələf edib. Hadisə rayonun Əngərxan kəndində baş verib. Qəza nəticəsində sürüdə olan 38 baş heyvandan 5 başı tələf olub, 12 başı isə yaralanıb. Avtomobil qoyun sürüsünü vuraraq hadisə yerindən uzaqlaşıb. Hadisəni törədən şəxsin isə kimliyi bəlli deyil. Heyvan qara bu kətdə həmişə öyrüşdən gələndə orada kəndin başından buraxırlar gəlir. Burada mal da gəlir, qoyun da gəlir, insan da gəlir. Daha demirlər ki, sən sürəti 100-150 qoyacaq. 40 ilə geçsin, 30 ilə geçsin. Girin mənim 30 baş, 35 baş heyvanımın içinə. 5-i mındar eləyib, bir 10-12 nəfər, 12 heyvanım da bu dəqiqə şəl-şikəs həyətdədir. Məndə hərəsi bir söz deyir, 99, PG neçədir? 408. İndi mən yenə deyirəm ki, mən onu görməmişəm. Günah babalı da yuva bilmirəm. Cəmaatı dediyinə görə, dediyinə görə. Maşın vurub qaçıb. Vurub qaçıb, vurub qaçıb. Qardaşımın heyvanı vurub qaçıb. Mən də bilmək istəyirəm ki, görüm kim vurub bu heyvanları bir qırıb qoyub qaçıb gedib. Beşin oydu, beşin buyda qırıb qaçıb gedib. Qoy saxlasın bilmir ki. Bilmir kimdir. Bir saxlasın ki, desin ki, ay qardaş, mən vurmuşam. Hadisəni görən olmur. Görən də olsa demirlər. Heç kim demirlər. Nailə İbrahimqızı, Səs TV, Şamaxı Bürosu.